Mən hesab edirəm ki, hazırda Ermənistan üzərindən Azərbaycanı bir təhric, hərbi əməliyyatlara təhric siyasəti aparılır və burada da Birləşmiş Ştatlar və Avropa İttifaqı çox maraqlıdır. Biz nəzərdən qaçırmaq ki, hazırda Cənubi Qafqaz həm də Rusiya-Ukrayna cəbhəsinə paralel şəkildə istənilən vaxt aktiv hala gətiriləcək bir cəphədir və onu da nəzərə almalıyıq ki, Rusiyanın xüsusən də iyun, iyul aylarında Ukrayna istiqamətində gözlənilən hücumlarınınla diqqəti yayındırmaq üçün hazırda Birləşmiş Ştatlar və Avropa İttifaqı daha dəqiq Ramstein formatında Birləşmiş koalisiyaya çox maraqlıdır ki, Rusiya üçün həyati əhəmiyyətli digər 2 vacib dəhlizdə də Cənubi Qafqazda və Mərkəzi Asiyada ikinci cəphənin Rusiyaləyinə açla biləcəyi ehtimalı riski yaransın. Ermənistan və Paşinyan hakimiyyəti burada cənnəbü Qafqazda qərbinin alət rolunda çıxış edir, mərkəzi Asiyada da İshit Xorasan. Xüsusən də Moskvadakı terror hadisəsi bir daha onu göstərdi ki, Rusiya xüsusi xidmət orqanlarında bu prosesdən məlumatlıdır, o hansı istiqamətlərə dartıldığını görür və ona görə də əsas istiqaməti məhz Ukrayna cəbhəsinə yönəldir. Biz görürük ki, fevral ayından bu yana həm Naxtəvan istiqamətində, həm də Qazaq istiqamətində açıq şəkildə Azərbaycan Silahlı Qüvvələri hərbi əməliyyatlara başlamaq üçün təhrik olunur və bunun üçün də müəyyən bir əsaslar yaradılıb. Çünki baxın, Avropa Parlamentinin qərarında, Avropa Parlamentinin qərarında belə fikirlər yer almışdı ki, əgər Azərbaycan Ermənistan ərazisinə hücum edəcəksə, mütləq ona sanksiya tətbiq olunmalıdır. Hətta neft-qaz alışından belə imtina olunmaq fikirləri səsləndirilir. Yəni hazırda Ermənistanın və onun himayədarlarının Azərbaycanə təcrid üçün yeganə bir imkanı qalıb, Azərbaycanı hərbi əməliyyatlarla təhrif etmək, ardınca da sanksiyalar tətbiq etmək və hətta bölgədə iri miqyaslı bir döyüşün çıxmasına nail olmaq. Hazırda Ermənistan üzərindən aparılan açıq-açıq təhrif siyasətidir.